Müsəlman ailəsində oğlan uşaqlarının sünnət olunması vacib şərtdir. Bəs bu əməliyyatın sağlamlığa zərəri var mı? Sualı Səhiyyə Televiziyasında hər səhər canlı yayımlanan Sağlam Səhət proqramında uşaq uroloqu Pərviz Hacıyev cavablandırıb. Amerika Pediatri Cəmiyyəti var. Onlar deyiblər ki, 2012-də bir məqalə yayınladılar və dedilər ki, sünnətin tipi, sünnətin faydaları zərərlərin üstündür. Yəni belə bir ifadə yer alır. Faydalar faydaları deyəndə də bunu nəzərə alırlar ki, silikon infeksiyası ehtimalını azaltır, sünnət dərisinin iltihabı, sünnət dərisi problemləri, fimoz kimi, bəzən parafimoz kimi ciddi problemlərlə üzləşə bilirik. Nadir görülür, amma ola bilir. Bu problemlə ehtimalını azaltır, gələcəkdə cinsiyyət üzvü xərçəngi ehtimalını azaltır, hətta qadınlarda rəhim ağız xərçəngi ehtimalını sünnətli, partneri sünnətli olanlarda daha az görülür. Bu səbəblə ümumi götürəndə deyiblər ki, faydalıdır. Amma bu tendensiya yavaş-yavaş azalır. Bunun səbəbi düzgün icra edilməyən sünnətlərin çox olması. Sayının artmağıdır. Bəli. Mən ilk Azərbaycana gələndə bunu rahatlıqla deyirdim, sünnət faydaları çoxdur. Amma o qədər çox sünnət xətaları ilə və geri dönüşü olmayan zədələnmiş cinsiyyət üzvlərinin qarşılaşırıq ki, yəni bunu artıq rahatlıqla deyə bilmirəm. Oğlan uşaqlarınızın sağlamlığı üçün düzgün həkimlərə müraciət etməyiniz vacibdir, deyə həkim fikrini tamamlayıb.